Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Braziliyalı məşhur müğənni Maria Mendonça'nın səyahət etdiyi təyyarə qəzaya uğrayıb. Axşam az xarici mediaya istinadən xəbər verir ki, 26 yaşlı ifaçı qəzada vəfat edib. Grammy mükafatına namizəd olan Mendonça'nın olduğu təyyarə Minas Gerais əyalətinə bağlı Piedade de Karatinga ərazisində yerə çırpılıb. İfaçı ilə yanaşı hava gəmisində yer alan rejissor Henrico Ribeiro, Mendonça'nın əmisi və prodüseri Abigail Silveira, Diaz Filho, pilot və köməkçisi də ölüb.